Salam, hörmətli izləyicilər. Bu günləri inşallah alkenlər, alkadiyenlər mövzusu barəsində artıq, yəni ki, düzdür, onda bir balaca imkanlar az idi deyə ekranda yazanda o şeylər tam yaxşı izah verilə bilmirdi. Amma 80-ə qədər olan suallar çox da belə çətin sual olmur. Amma yenə də buracan olan suallarda, yəni ki, bir sualınız yaranarsa, bizə müraciət edə bilərsiniz, yəni ki, videoların yorumunda. Çalışdığımız qədər tez bir zamanda cavablandırarıq Allahın izni ilə. Mən də qərar aldım, yəni gördüm ki, daha 80-ə qədər olan hissələrdə izahatlar var. 81-dən dedim, izahata başlayayım. Buradan da inşallah 81-dən davam edəcək. Çalışacaq ki, tez bir zamanda bu mövzunu da bitirək. 81-ci sualda deyir ki, izopren üçün hansı ifadə doğru deyil. İzoprenin ümumi formulu, yəni ki, alkadiyenlərdir. CH2 2 qat rabitəsi CH3 CH2 quruluşuna malikdir. Burada karbondur. Demək, təbii kauçukun monomeridir. Bu doğrudur. Yəni ki, doymamış birləşmədir. Bəli, tərkibində 2 qat rabitə var. Bromlu su ilə rəngsləşdirir. Bəli, çünki tərkibində 2 qat rabitələr mövcuddur. Sonra D variantında molekulda bütün karbon atomları sp2 vəziyyətindədir. Xeyr, çünki orada gördüyümüz kimi, yəni CH2 ikinci karbon atomunda artıq CH3 radikalı var idi. Buradakı CH3 radikalı, demək, özü sp3 hibridləşmə vəziyyətində olduğuna görə artıq bütün karbon atomlar sp2 hibrid vəziyyətində olmayacaqdır. Bu da D variantına uyğun gəlir 81-ci sualda. 82, demək, CH2, CH, CH3 bromlu su reaksiyası üçün hansı ifadələr doğrudur? Bu, bromlu suyun rəngsizləşdirilməsidir. Yəni, bromlu su rəngsizləşir. Adi şəraitdə gedir. Demək, adi şəraitdə gedir. Sonra əvəz etmə reaksiyasıdır. Xeyr, bu birləşmə reaksiyasıdır. Cavab 1-2 C variantına uyğun gəlir 82-də. 83-cü sual, reaksiya hansı ifadələr doğrudur? Demək, əvəz etmə reaksiyasıdır. Xeyr, birləşmə reaksiyasıdır. Bəli, bromlu su rəngsizləşdirir. Bəli, bu da ki, 2-3 D variantına uyğun gəlir. 83-cü sualda, 84-də baxaq. Hansı alkenin 5.6 qramı 0.2 qram hidrogen birləşdirir? 5.6 qramı 0.2 qram hidrogen birləşdirir. 0.2 qram hidrogen burada bunlar üçün ümumi formul yazsaq, yəni ki, ümumi formula görə hesablama aparsaq, CnH2n alkendidir. CnH2n plus H2 alınacaqdır. CnH2n plus 2. Bu düstur əsasən 5.6 qram CnH2n özünə 0.2 qram hidrogen birləşdirirsə 14-dən özünə 2 qram birləşdirəcəkdir. Yəni ki, buradan bunu hesabladıqda 14N bərabərdir 56-dir. N bərabərdir buradan 4 çıxacaqdır. Yəni N-in qiyməti 4-dür. Bu da ki, S4H8 formuluna uyğun gələcəkdir. 3.6 qram 0.2 qram hidrogen birləşdirir 84-cü sualda. Y variantına, daha doğrusu Y variantına bəli uyğun gələcəkdir. 85. Hansı alkenin 16.8 qramı 0.8 qram hidrogen birləşdirir? Yuxarıdakı qayda üzrə hesablasaq, taparsınız bunu. Sonra 86-cı suala keçirəm. CnH2-2 plus H2 gəldiyimiz zaman X-in nisbi molekul kütləsini hesablayın. Burada gördüyümüz kimi 1 mol hidrogen birləşib. Nəticədə CnH2n
olacaqdır. Çünki minus 2-dir. 2 dənə hidrogen birləşdirdiyinə görə buradakı 2 yoxa çıxacaqdır. Nəticədə bunun MR-i 14N edəcəkdir. Bizdən də nisbi molekul kütləsini soruşur. Bu da A variantına 86-da uyğun gəlir. 87-ci sual. Demək, oxşar tiplidir. Prosto burada 2 hidrogen birləşdirmişdir. Yəni ki, SNH2N plus 2 olacaqdır. SNH2N plus 2. Bu da 14N plus 2 edəcəkdir. Y variantına 87-də uyğun gələr. 88. Buten 2 almaq üçün 2 brom butana hansı maddə ilə təsir etmək lazımdır? Kalium OH-ın spirtdə məhlulu ilə təsir etdiyimiz zaman buten 2 alınacaqdır. Alkenlərin alınma tənliyi spirtdə məhlulu ilə. Buna diqqət. Yəni ki, 2 brom CH3, CH brom, CH2 və CH3 bu şəkildə olsa buna kalium OH-la təsir etdiyimiz zaman bu burada kalium bromid burada bəli kalium bromid H2O əmələ gəlir ki, burada 2 qat rabitə yaranacaqdır artıq. Bunun hesabına buradakı hidrogenin birləşəcəyi biri OH qrupu ilə kaliumla da brom birləşəcək. Nəticədə 2 qat rabitə yaranacaq. Y variantına 88-də uyğun gələcəkdir. 89 oxşar sualdır. 90-cı suala keçid alıram. 90-cı sualda bizə deyir ki, alken tam reaksiya daxil olarsa 2 mol alken bromlu suya keçirdikdə qabın kütləsi neçə qram artar? Alkenin ümumi formulu alkenlərdə CnH2n-dir. Və bunun MR-i də ki 14N edir. 2 mol alken buradan keçdiyi zaman məhlulda artıq bromlu suyu rəngsizləşdirdiyinə görə məhlulun tərkibində qalacaqdır və məhlulun kütləsi 2 vırılsın 14N artar. Bu da ki 28N edəcəkdir. C variantına 90-da uyğun gələcəkdir. 91-ci sual. Yenə oxşar tipli alken tam reaksiya daxil olursa qabın kütləsi kalium permanganat 2 mol gördüyümüz kimi alken götürüblər. Yenə 28N artacaqdır. 91-ci sual A variantına uyğun gələcəkdir. 1 mol alkadiyen. Alkadiyenlərin ümumi formulu CnH2n-2 düsturuna uyğun gəlir. Burada bu da ki 14n-2 edir. 14n-2 də ki B variantına uyğun gəlir 92-ci sualda. 93-cü sual burada bizə nə deyir? Alkadiyen tam reaksiya girirsə, yenə oxşar sualdır. 1 mol alkadiyen götürüb kalium permanganat məhlulunu rəngsizləşdirəcəkdir. 14n-2 1 moluna görədir bu hesablama. Əmələ gələcəkdir. 94 buten 2 almaq üçün sink ilə hansı halogenli törəmə təsir etmək lazımdır? Bu dihalogenli törəmələrdə demək dihalogenli törəmələr qonşu karbon atomunda olmalıdır. Buten 1 olduğuna görə diqqət etsək burada əsas məsələ CH2 2 qat rabitə CH2 CH3 şəklindədir bu formul. Buten 1. Buten 1-də gördüyümüz kimi 2 qat rabitə 1-ci və 2-ci karbon atomları arasındadır. Demək, xlor atomları 1-ci və 2-ci karbon atomla birləşməlidir ki, sinklə reaksiya daxil olduqda bu xlorların rabitəsi qırıldıqda buten 1-ə çevrilsin. Buten 2 almaq üçün də ki, artıq demək, rabitə bu hissədə yox. İkinci karbon atomu, yəni ki, bu karbondan bu karbon atomu arasında olacaqdır. Buten 2 almaq üçün. Bu da ki, 2-3, ikinci və üçüncü karbon atomların olduğuna görə 95 A variantına uyğun gələcəkdir. 96-cı suala baxaq. 96-dədir. 1 molun tam yanmasında alınan suyun kütləsi 18N-1. Molekulda hidrogen atomlarının sayı 18N-1 artıq suyun mol miqdarını bilirik ki 18 qramdır.
Burada 1 vırısın 18 gram su, yəni ki 1 vırısın N-1 deməkdir molla hesabladıqda. Yəni bir N-1 sayda su molekulu var. Burada da suyun tərkibindəki H2O olduğuna görə əmsalına N-1 düşsə, 2-ni vuraram N-1-ə olacaqdır 2N-2 x-in qiyməti. Bu da ki D variantına uyğun gəlir. Bu bunun bir üsulu, amma ümumi yanma tənliyinə əsasən də bunu hesablaya bilərik. Ən sadə yolla gedək ki, uzun yola əl atmayaq. 1 molun tam yanmasında alınan suyun kütləsi karbohidrogen alkendir. Yanmasından alınan suyun kütləsi 18N plus 1. Bunun da ki cavabı 97-də Y variantına uyğun gələcəkdir. Niyə? Çünki 1 moldur yenə. 1 mol suyun da tərkibində 2 dənə hidrogen atomu olduğuna görə əmsalına da N plus 1 düşüb. N plus 1, 2-ni vurduqda buna 2N plus 2 edəcəkdir. Y variantında 97-də uyğun gələcəkdir. 98-ci sual. Sxemdə kimyəvi reaksiyanın tipini müəyyən edin. Hidrogenləşmə, hidratlaşma. Gördüyümüz kimi 4 istiqamətində, yəni soldan sağa gedir. Bu istiqamətdə C2H4 hidratlaşıb. Yəni ki, su ilə birləşməsi C2H5OH-a çevirər. Buna deyərik hidratlaşma. 4 hidratlaşma. 1 dehidratlaşmadır. Çünki suyun ayrılmasıdır burada. C2H4-dən C2H6-ya gördüyümüz kimi hidrogen atomlarının sayı 4-dən 6-ya qədər qalxıb. Demək, hidrogenləşib. 2 istiqamətində hidrogenləşir, 4 istiqamətində isə hidratlaşır. Bu da ki 98-də A variantına uyğun gələcək. Sonra 99-cu sual. Sxemdə kimyəvi reaksiyanın tipini müəyyən edin. 99-cu sualda dehidrogenləşmə və dehidratlaşmanı istəyir. Dehidratlaşma 3-dür. Dehidrogenləşmə də ki, dehidratlaşma daha doğrusu 1-dir. Dehidrogenləşmə də ki 3. Demək, dehidrogenləşmə 3, dehidrogenləşmə 3, dehidratlaşma isə 1-dir. Bu da Y variantına uyğun gəlir 99-da. 100. Hansı reaksiya üzrə divinil almaq olmaz? Divinil almaq olmaz. Yəni ki, burada hidrogenləşmə diqqət etsək dərhal adamı cəlb edir. Burada pi rabitənin qırılması ilə nəticələnəcək. Yəni ki, burada gördüyümüz kimi iki qat rabitə yaranıb. Bu yanlışdır. Yəni bu şəkildə olmamalı idi. Yəni bu hissədə yox, burada yəni bu forma bir şey alınmalı idi. Yəni ki, buten bir alınmalı idi. Amma butadiyen bir üç alınıb. D variantı yanlışdır, ola bilməz. Sonra 101-ci sual. Hansı reaksiya doğru deyil? Hansı reaksiya doğru deyil? Cavab E variantı. Səbəb. Sinklə dihalogenli törəmələr reaksiya daxil olduğu zaman alkenlər əmələ gələ bilər. Amma ki, bu alkenlərin halogenli törəmələri gərək qonşu. Yəni, ən azı burada olmalı idi ki, bunlar iki qat rabitə əmələ gətirsin. Amma bu kənarlarda, yəni ki, ən azı bir karbon atomu fərqi varsa, bu tisiklo birləşmə əmələ gətirməli idi. Yəni, tisiklopropan əmələ gətirməli idi. Bu olmamalı idi. Ona görə də Y variantına uyğun gəlir, doğru olmayan cavab. 102-ci sual. 2,3-dibrom-2-metil pentana sinklə təsir etdikdə. Diqqət edin. 2,3-dibrom. Artıq burada qonşu karbon atomlarında, yəni ki, CH3, CH xlor ikinci karbon atomunda artıq dibrom fərq etmir, xlor brom. Bir də ki, üçüncü karbon atomunda brom var. Brom. Sonra pentan deyirsə, 5 dənə də əsas zəncirdə CH2, 2 metil. Burada metil radikalı da var. Buradan hidrogeni silək. Bura bir dənə CH3 birləşdirək. Çünki ikinci karbon atomunda metil radikalı da deyir bizə burada var. Sonra 1, 2, 3, 4, bir də CH3. Buradan deyir ki, bunlara təsir etdiyimiz zaman sinklə buradakı bromlar yoxa çıxar. Burada nəticədə iki qat rabitə yaranar. Bu da ki D variantına uyğun gəlir 102-də.
Gördüyümüz kimi burada yəni ki, iki qat rabitə ikinci karbon atomundan başlayır. Yəni ki, 2 metil buten 2 adlanacaq bu maddə. 103. 103-cü sual. 103-dədir 2 metil propen üçün hansı ifadə doğru deyil? 2 metil propen için. 2 metil propenin ümumi formulu deməyi yazaq bura. 2 metil propen CH3 2 metil propen dedikdə CH 2 metil artıq burada CH3 sonra CH2 qat rabitə CH2 1, 2, 3, 4 və burada hidrogen artıq yazdı. Sonra burada demək bizdən istəyir polimerləşir, polimerləşə bilər çünki tərkibində 2 qat rabitə var. Xlor ilə 2 metil 2 xlor 2 xlor əmələ gətirə bilər çünki hidrogeni az olana xlor birləşəcəkdir. O da ki burada 2 xlor 2 prop 2 metil 2 xlor propan əmələ gətirir, doğrudur. Bizdən doğru deyil istəyir. Sonra yəni ki burada Markovnikov molekulunda 10 sigma və 1 pi rabitə var. Baxaq. 2 ədəd, ümumiyyətlə sigma rabitələrin sayı bunlarda demək 2-3N minus 1-dir. Tərkibində 4 dənə karbon atomu varsa 1-2-3-4 3-4-12 11 dənə sigma rabitəsi olmalı idi. Burada 10 dənə sigma rabitə deyir. Beləncə də ki, yəni 3 dənə hidrogen, 3 dənə hidrogen, 6 dənə 7, 8, 9, 11 dənəni burada saymaq olur. Yəni ki, bu xloru hələ nəzərə almayaq. Çünki xlorlaşandan sonra deyil bu. Xlorun olsun, qalıb 11 dənə. Yəni ki, bu səhv verilib. 103-də C variantına səhv baxar. Etilen və azotdan ibarət 104-cü sualda. İbarət 10 litr qaz qarışığının içində bromlu su olan qabdan keçirilə. Qabın kütləsi 2,8 qram artmışdır. Bu da onu göstərir ki, bunun içində 2,8 qram etilen var. 2,8 qram etilendin mol miqdarını hesabladıqda, yəni bu hissədə hesablıyor. 2,8 x litrdir, amma 28 isə 22,4 litr olacaqdır. Nəticədə etilenin həcm miqdarı 2,24 litr olar bunun içərisində, onun içərisində 2,24 litr olacaqdır. Qaz qarşının etilenin həcm faizini hesablayın. 2,24 litri də 10-a bölüb 100-ə vurarıq. Bu da 22,4 litr faiz edəcəkdir. 104-cü sual D variantına uyğun gələcəkdir. 105 Mangan 4 xlorid turşusu ilə qarşı təsirindən alınan xlorla neçə litr etilən 1-2 dixloretana çevirmək olar. Bunun üçün demək mangan O2-nin üzərinə burada bu tənliyi yazar. Burada mangan 4 oksidin üzərinə xlorid turşusu, hidrogen xlorid gəldiyimiz zaman mangan xlor 2 plus xlor 2 plus H2 əmələ gəlir. Sonra burada oksidləşmə dərəcəsinə görə müsbət 4-dən müsbət 2-yə 2 elektron fərqi, mənfi 1-dən 0-a 2 elektron fərqi, 2-lər ixtisar getdi. Xlorların sayına görə 4 xlor var, hidrogen, suyun, su, H2O. Burada 2 düşər, reaksiya bərabərləşdi. Bizdən isə nə istəyir? Oksidləşmə dərəcələrini silək. Demək, deyir ki, 8,7 qram mangan 4 oksidi götürüb və bundan nə qədər xlor ayrıldığını soruşur, x olar. Mangan 4 oksidinin də MR-i 87-dir. Bu zaman demək, 1 mol xlor ayrılırsa 8,7-dən x bərabərdir.
0,1 mol xlor ayrılar, xlor qazı. Bu zamanda bunu deyir, üzərinə CH2 2 qat rabitə CH2 gəldiyimiz zaman xlor 2-nin üzərinə alınacaqdır CH3 xlor 1 qat rabitə CH3 3 xlor alınacaqdır. Deyir ki, 0,1 ilə bunun nə qədərini çevirmək olar? Burada görək, bir ki, neçə litr etileni? Neçə litr etileni X, amma ki, 1 molu ilə görürük ki, 22 tam onda 4 litri çevirmək olur. Tənasübü qurduğu zaman görürük ki, 2 tam yüzdə 24 litr etilen çevirilər. 2 tam yüzdə 24 litr də ki, C variantına 105-də uyğun gələcəkdir. 106-cı sual. Buten 2-nin kalium permanganat suda məhlulu ilə oksidləşməsindən hansı maddə əmələ gəlir? Bildiyimiz kimi buten 2 burada artıq spirtə çevrilmə baş verir. Buten 2 olduğuna görə də 2-ci və 3-cü karbon atomları arasında baş verəcəkdir. Bu da D variantına uyğun gəlir bu hissədə. Çünki buten 2 deyir. Burada yəni ki, OH-lar hansı tərəfdə başladısa onları ixtisar etdik. Gördük ki, bir D variantı qalır. 107-ci sual. Reaksiyanı burada çox da yazmıram. 107-ci hansı reaksiya düzgün deyil? C4H10 parçalanma, CH4, C2H4 dehidratlaşma, CH2 xlor, CH2 kalium OH-un spirtdə məhlulu. Kalium xlor plus H2O. C2H5 hansı reaksiya düzgün deyil? Burada asitilen alınmalı. Ona görə də C variantı uyğun gələcəkdir. Bu hissiyə fikir vermirdim. Sonra 107, yəni C variantına uyğun gələcəkdir bu hissədə. 108. Hansı reaksiya üzrə alınan birləşmə bromlu suyu rəngsizləşdirir? 108-dən demək C4H10 alınacaq. Bu Wurst reaksiyası üzrədir. Sonra demək burada butadien 1,3 Lebedev. Burada B variantı uyğun olacaqdır 108-də. Burada yəni ki C4H8 alınır, butadien 1,3 alınır. Temperatur 160 dərəcə sulfat dursun iştirakı ilə 108 B variantına uyğun gələcəkdir. 109-cu sual. Nisbi molekul kütləsi 98 və uzun zəncirində 4 karbon atomu olan alkeni beynəlxalq üsulla adlandırın. Nisbi molekul kütləsi 98 və uzun zəncirində 4 karbon atomu olan. Yaxşı, nisbi molekul kütləsi 98. Nisbi molekul kütləsi 98 alkeni. Nisbi kütləsi 98. Alkenlərdə ümumi formul CnH2n-dir. 2n-dir. Bu da ki 14n bərabərdir 98 n bərabərdir. Demək 7 4 28 bu edəcəkdir n 7. N-in qiyməti 7 çıxdı. Əsas zəncirində 4 dənə var karbon atomu. 1 2 3 4. Sonra 4 karbon atomu alkeni beynəlxalq nomenklatura ilə adlandırın. 4 dənəsini yazdığı yerdə 3 dənə qalır. 1, 2, 1.
Nəticədə görürük. Yəni ki, burada 3 dənə karbon atomu mütləq şəkildə orta hissədəki 2 karbon atmalıyıq. Yəni bu hissəyə atmalıyıq. Səbəb də ki, çünki kənara açsaq əsas zəncirdə artıq 4-dən çox olacaqdır. Ona görə də bunu adlandırdığımız zaman, alkeni adlandırdığımız zaman 2 qat rabitəni də məcburi bura atacağıq ki, çünki bunlarda artıq bu karbon atomu dördlüdür. Buna 2 qat rabitə yerləşdirmək olmaz. Bu olacaq CH2, CH3. Bizə beynəlxalq deyir, yoxsa səmərəli, buna diqqət etmək lazımdır. Beynəlxalq üsulla adlandırın. Beynəlxalq üsulla adlandırdıqda 1, 2, burada CH3. 2, 3, 2, 3, 3, trimetil butan. 2, 3, 3, trimetil butan. Daha doğrusu buten. Buten 1 olacaqdır. 2-3 trimetil buten 1 109-da D variantına uyğun gəlir. 110. Normal şəraitdə sıxlığı 2.5 qram olan halında, o qaz halında olan, diqqət edək. Alkenin, bundakı alken 0.2 tam yanmasında alınan qaz artıqlaması ilə götürmüş, sönmüş əhəng məhəllindən keçirilərsə neçə mol söküntü alınır. Bunun üçün əsas məsələ burada demək Rho bərabərdir M bölünsün 22.4 düsturundan M bərabərdir demək 22, Rho-nu da artıq bizə verib 2.5. Baxaq, Rho bizə 2.5 verilmişdir. 2.5 vırılsın 22.4, bu eləyəcək 56 qram. Rho nəymiş? Bu nəymiş? 22.4. Demək 22.4-ü vuracam 2.5-ə, eləyəcəkdir 56. Bu emeri, alkenin emeri 56 oldu. Və bunun da hesabladıqdan, yəni ki, ümumi düsturla 14 n bərabərdir 56, n bərabərdir 4 çıxır. N-in qiyməti bunun üçün. Sonra n bərabərdir 4-dürsə bu S4 H8-in yanması. Çünki bunun yanmasını bizdən istəyir. Alınacaqdır SO2. Plus H2O. Əmsallaşdırdıqda demək 3-in bölünsün 2, 3, 4-ün 12, 12-in 2-yə böləndə 6, sonra 4 bura düşdü, sonra 8-dirsə 4 də suyun qabağını dişir, əmsallaşma qutardı. Sonra bizə nə deyir, burada nə tələb edir? 0.2 molunun tam yanmasından. Bunun 0.2 molu yandıqda 0.8 əmələ gələcək, çünki 1-indən 4 əmələ gəlir. 0.2-sindən 0.8. Bunun da ki, yəni kalsium hidroksidlə qarşılıqlı təsirindən üzərinə karbon qazı gəldiyimiz zaman kalsium karbonat plus su ayrılır. Buradan 0.2 molu 0.8 molu özünə nə qədər çöküntü əmələ gələr? X. Amma ki, 1 molundan 100 əmələ gəlir. X bərabərdir 80 qram çöküntü əmələ gələr. 80 qram. X bərabərdir 80 qram. Neçə mol çöküntü alınar? Neçə mol? Hə, 1-dən 1 alınır. 0.8-dən X-dən 0.8 sizindən də x bərabərdir 0.8 edəcəkdir. Bu da ki, Y variantına 110-da uyğun gəlir. Bugünkü videomuz bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. İnşallah Allahın izni ilə davamı olacaqdır. Çalışacağım indi dimin sınaqların sorğusunu yerləşdirəcəm. Görə elə neçə nəfər razıdır ki, o sınaqlar üzrə paylaşımlar edim.
İzlədiyiniz üçün təşəkkür edirəm. Allaha əmanət olun. İnşallah gələn videoda görüşənədək.